Dünən Bakı Apellyasiya Məhkəməsində hakim Faiq Qasımovun sədrliyi ilə 6 il həbs cəzası almış keçmiş deputat Hüseyn Abdullayevın və cərimə cəzası almış anası Zeynab Abdullayevanın məhkəmə prosesi keçirilib. Hakimlər Zeynab Abdullayevaya çıxış etmək imkanı yaratsalar da, o bundan imtina edib və hazır olmadığı üçün vaxt istəyib. Hüseyn Abdullayevin isə çıxış etmək istəyinə hakimlər yox cavabı veriblər. Məhkəmə prosesi vaxtı Hüseyn Abdullayev saxlandığı şüşə kabinadan ağlaya-ağlaya qışqırıb və vətəndaşı olduğu Almaniya hökumətindən kömək istəyib. O deyib ki, hüquqları pozulur və həyatı təhlükədədir. Xatırladaq ki, növbəti məhkəmə prosesi yanvar ayının 14-nə təyin olunub.